Parlamentdə deputat Rafael Cəbrayılovun mandatı könüllü şəkildə əlindən alınandan sonra ortaya maraqlı suallar çıxır. Siyahı tutub ən çirkli dosyesi olan deputatları sıraya düşsək, ilk onluğa düşəcək namizədlər kimlərdir? Məsələnin görünən tərəfinə baxsaq, Rafael Cəbrayılov 300 min borcun güdazına gedib. Yəni, adam 3 milyona aldığı mandatı 300 min borca görə girov qoyub və bu qalmaqal mediaya çıxandan sonra istifa verməli olub. İndi baxaq görək, bu böyük qalmaqaldır, yoxsa İspaniyanın Ibiza çimərliyində 2.5 milyonluq saat oğurladan oğlanın parlamentdə oturan deputatın övladı olduğu dünya mətbuatından eşitmək? Bəlkə dünyanın ən nüfuzlu jurnalist araşdırmaları mərkəzinin o ərköyün övladın təksə qol saatlarına 25 milyon manatdan artıq pul xərcləndiyini faktlarla ortaya qoyması önəmsiz qalmaqaldır. Bəlkə həmin 25 yaşlı oğlanın Türkiyədə sayı hesabı bilinməyən şirkətlərdən ibarət biznes şəbəkəsinin ortaya çıxması xırda məsələdir. O zaman həmin saat sahibinin atası deputat Rövnəq Abdullayevin istifası nədən gündəmə gəlmir? Nədən dövlətin milyardlar gətirən net şirkətini müflisləşdirib 11 milyard borca salan bu şəxsdən heç bir hesab sorulmur? Niyə Milli Məclisdə adamı ayağa qaldırıb oğlunun qolundakı 2.5 milyonluq saatı hansı pullarla aldığını soruşacaq biri yoxdur? Bu qədər biabırçılıqdan sonra Milli Məclisdə mandatı alınacaq ilk adam elə Rövnəq Abdullayev özü deyilmi? Ortada inanılmaz böyük iqtisadi cinayətlər var. Uzun illərdir ölkənin dövlət neft şirkətini dədəsindən miras almış kimi idarə edən adam bütün mühüm vəzifələrə öz qohumlarını yerləşdirib. Neft milyardları yoxa çıxıb, insanlar müflisləşib, amma onların lüks saatları, lüks avtomobilləri də, biznes imperiyaları da yerində qalır. Hələ üstəlik insanları döymək üçün qoçu dəstəsi də saxlayırlar. Vaxtıyla Sokarın fəaliyyəti ilə bağlı araşdırma aparan Global Witness şirkətinin təmsilçisi Sokar rəsmiləri və qovumlarının rəsmi maaşlarından dəfələrlə baha saatlar taxdıqlarını yazmışdır. Həmin təşkilat Sokarın ən az 48 sövdələşməsində adı keçən şirkətlərlə Anar Əliyev adlı şəxsin bağlılığını qeyd etmişdir. Bunların təksə birində Azərbaycan neftinin xaricə satışı ilə bağlı məşğul olan Sokar Trading şirkətindən Rövnəq Abdullayevin dayısı oğlu Anar Əliyevin qazancı 100 milyon dollardan artıq olub. Hələ yaxın zamanda gündəmə daha bir beynəlxalq qalmaqalın gələcəyi gözlənilir. Yayılan məlumatlara görə Belçikanın aparıcı Fluxis şirkətinin Azərbaycanın Sokar şirkəti ilə böyük korrupsiya əlaqələri aşkarlanıb. Belə görünür ki, hələ qarşıda bizi Rövnəqlə bağlı daha böyük qalmaqallar gözləyir. Baxaq, ölkənin nüfuzuna bu qədər ləkə vuran adamın deputat mandatını əlindən almaq üçün daha hansı macera ilə üzləşməliyik?